Mən Xəlil Sevinc, Əhməd qızı, Cəlilabad rayonunda Qurtuluş hissəsi Qızıl Şərh təpəsində hazırda yerləşirəm. Əlim Ağdamlı Nazim, Xəlil Nazim Müsrət oğlu. Onun ailə həyatı olmuşuq, rəsmi qaydada. 3 evladımız var, 2 qızım, bir oğlum var. Hal-hazırda 8 mart günü mənim yoldaşım və oğlum məni döyüb evdən təhqir edib çıxardıblar. Nə var ki, mənim qardaşım 8 martda gəlib bacısına dəyməyə. 5 ildə Azərbaycanda döyürdü mənim qardaşım. 5 ildə Azərbaycandan kənardadır, Rusiyyətdə. Qardaş gəlib bacını yoxlamaq üstündə, evdən görün, qadını döyüb çıxardırlar, təhqir edirlər. Oğlumun əlinə bıçaq verir, məni nələyəksiz sözlərlə təhqir edir. Hal-hazırda mənim, mənə deyir, oğluma deyir ki, bunun başını kəs, buna nələyə qad verib öldürəcək. Mən də ki, cənab prezidentimdən, Mehriban xanımdan xahiş edirəm, bir Azərbaycan qadını kimi, vətəndaşı kimi, 3 evlad anası kimi, mənə kömək edin, gücüz çatdığı qədər. Hansı orqanlara şikayət eləmişəm, məhkəməyə də, prokurora da, hal-hazırda da bu günlərdə, bax, bugünkü tarixdə, gəlmişəm ayın 7-si, 5-ci gün, bax, gəlin müraciət eləmişəm. Mənim bu videoda atmaq səbəbim oldu. Gəldim, hamısıyla danışdım. Hamısıyla dedim ki, mən Mehriban xanıma, İlham Əliyev cənablarına şikayətimi bildirəcəm ki, mən gəlib sizə şikayət eləm, şikayətimə baxmadınız. Gəlirəm polisə, polis deyir, get məhkəməyə. Gəlirəm məhkəməyə, məhkəmə deyir, get prokurora. Gedirəm prokurora, prokuror deyir, get icra hakimi. Hara gedirəm, mənə deyirlər ki, biz baxmırıq bu işə, döyülmək, sənə cinayət olmayıb ki, nətər bu söhüşə, adama xəsarət yetirməyə, mən gedib qəbirsanlıqda yatmalıyam, gedib niyə mən məsciddə yatmalıyam. Hal-hazırda bax, mənim prezidentim, mən küçələrdə yaşayıram. Küçələrdə yaşayıram, mən heyvan deyirəm ki, mən insanım, mən istəyirəm ki, insan kimi yaşayam. Madam mən insan deyirəmsə, Azərbaycan vətəndaşı deyirəmsə, mən keçirdim onda başqa ölkəyə. Yəni, mənim prezidentim, sizinlə gücüz çatmırsa, mənə köməli eləyə bilmirsinizsə, keçirdim məni İrana, keçirdim məni başqa vətəndaşı qəbulluq eləyir ki, mən başqa ölkələrə gedim, bəlkə orada mənə baxarlar. Və mən nə dərəcədə düzgündür ki, mən evlad böyükdəm, evlad əsgər yola salam, evlad gəlib anaya əl qalsa, yaxşı, evlad məni döyürsə, nə dərəcədə düzgündür ki, bu gedib vətən qoruyur. Ananı birinci qorumalıdır, sonra vətəni qorumalıdır, yoxsa vətəni qoruyub sonra ananı qorumalıdır. Hansı qanunda var ki, oğul ananı döyər, təhqir eləyir, atası ölər. Ana ona qarşı niyə eləyib? Saçımı süpürcə eləmişəm, mən mal, heyvan saxlamışam, malımı, heyvanımı hal-hazırda satıb, toyuq cəmi satıb, evimin əşyalarını götürüb, polislərin də əli var bu işdə. Hamısı pul alırlar, işə baxmırlar. Bu dəqiqə hal-hazırda mən gəli məhkəməyə müraciət eləmişəm, məhkəmə mənə deyir ki, mənə deyir, filan qədər də məbləq verir, mən sənə burada vəkil tutum, vəkillə bu işi görürüm. Mən hardan gedim, bax, bir yerdə işləmirəm, özüm xəstə adamım. Mən hardan qaladan xeylağa gedəm, işləyəm ki, gətirəm mən məhkəməyə pul verəm. Yoldaşım məhkəməyə pul verir, mənə 300 mat cərimə kəsiblər, çünki mən yoldaşımı döymüşəm. Dəfələrlə mənim əlimdə sübutlarım var, şikayətlərim var, yoldaşım mənə qara zəhər verdi, mədəm yuldu. Polis gəldi, məndən izah götürdü, bunun üstü ört bastır oldu. Bu nə vaxta qədər belə gedəcək? Nə vaxta qədər mən çöllərdə yaşamam? Bəlkə mənim qanunda mən çöllərdə yaşamalıyamsa, o qanunda mənə bildirin ki, mən çöldə yaşamalıyam da. Mən özüm indi hiss edirəm ki, mən onda nətər deyim, mən bu Azərbaycan vətəndaşı görəndə, yəni mən erməniyəm ki, bu əzabları mənə, yoldaşım verdiyi əzab məni yandırır köşkün, məni Pagonlularım, mənim vəzifəlilərim mənə bu əzabı verməyə mənə yandırıb tökür ki, mən də sənin anan kimi, sənin bacın kimi mən də qadınam. Sevil xanım, üzr istəyirəm, qohum əqrəbə sizə kömək eləmir? Qohum əqrəbəm kömək eləyir, yəni hamısı evin açıb, mənə sadəcə qardaş başıma dönüm, qurban olum sənə. Qohum əqrəbə bu dəqiqə çətindir vəziyyət, hərə özün güclə dolandırır, saxlayır. Yoldaşınızı da qoymursun adama deyib gəlməyə. Yoldaşın qoymursun. Hal-hazırda kimin deyib evində gedib qalıramsa, yoldaşın polislərlə əl birdir. Həmən adamı şər deyir ki, flankas, məsələn, mənim evindən uğra ölür. Bu dəqiqə kimin deyib evində gedib, qohum əqrəbə də qorxur. Qardaş, başlıyordum, hamı canı əzizdir üstünə. Yəni, hamı qorxur. Kimin deyib evində qalıram, onun ailəsinə təhqir edici söhüşlər verir, evinə hücum çəkir yoldaşım. O saxlayan adamlar da deyir, məsələn, 2 gün saxlayan evində, deyir bacı başlıyordun, gəl alaq sənə pulda köməliyim, hörmətliyim.
Mənim evimdə qalmadı. Yəni bu sənin yoldaşın gəlir məni təhqir edir, ailəmi təhqir edir, özümü təhqir edir. Bu nədən özə düzgün? Bu Nazim kimdir ki? Qasqınçılığından istifadə edir, məni söhür təhqir edir. İnşallah əkislərdə dinləməyə hazırıq. İnşallah cənab prezident Mehriban xanım sizin şikayətə baxar və sizə kömək edər inşallah. Ümidim olaradır. Ümidim olaradır. İndi göydə Allah, yerdə olar. Özləri mənə kömək eləsin. Bir Azərbaycan qadını kimi, bir ana kimi. Cənə Allaha görsünlər başların üstündə. Mənə də bir kömək eləsin. İnşallah. Mənə bir kömək eləsin. Bax, bu dəqiqə hal-hazırda küçələrdə qalır. Yəni, ata evinə də gedəm mən, qardaş evinə gedəm mən. Yəni, hamısın ailəsini söyləyir. İndi hamı da məsələsini demə belə deyir də qardaş. Hər özün gücünə saxlayır, dolandırır. Qardaşı şəriyyət verir polisə. Polis onu işitir. O pul bastığına görə polis onu işitir. Mən işitim, qardaş. Mənim dövlətə verməyə bir quru canım var. Quru canımdan başqa heç zadım yoxdur. Amma onun hal-hazırda varıdır. Mənim bax evimin əşyaları, mal qaramı, toyuq cüzəmi satırıb. Ən baş paltarımı götürüb Allah hamd olsun. Bircə dəs ən paltarını mən evdən çıxmışam 8 manat üçün. Yaxşı, 102-yə məlumat verin, deyir, biz deyib ölkət məhkəməyədik. Yoxlaya da bilərlər. Ərzələrim də var, xəsarətlərim də var, ərzələrim də var, hamısı. Amir Xəlilli-dən belə çıxmışam. Yəni, Amir Xəlilli özü mənə söz verirkən, burada işıqlandırıca baxacaq, hamısı öz mənafiyyəyə güdür, başa deyir. Hamısı mənə öz mənafiyyəyə güdür. Hala çıxıram, qardaş, başa deyir. Elə bir nətər deyim sənə. Özləri özləri reyting edir ki, pul qazanır, mənə baxmırlar. Yəni, orada çıxdığım Amir Xəlilliyə, Amir Xəlilli-dən mənim narazılığım yoxdur. Amma Könül xanım var, uşaq idi. Orada mənim başıma gəlməyən cənab prinsip qalmadı. Oradakı o uşaqlar nə əziyyət çəkdiyin, mən o uşaqların əziyyətini gördüm, orada o anasız, atasız uşaqları. Nazim mənə çəkdirdiyi əziyyətləri, dedim Allah, Nazim mənə nətər deyim sənə, hörmət edib hələ. Yəni o Könül xanımın yanında gördüyüm uşaqların əziyyətini, mən öz əziyyətim dedim, mən xoşbəxt deyim sana. Könül xanım kimdir ki? Könül xanım uşaq evinin müdiriyyətidir. Cəlləbaş şəhər? Yox, yox, Bakıda olur. Bakı şəhər, hansı rayon? Valla, oranı bilmirəm, hə. Amil müəllim mənim oranı yerləşdirmişdi. Hə, orada mənə qarşı... Sevgi. Hə, uşaq sevgi evi. Orada mənim başıma gəlməyən oyun qalmadı, hələ Könül mənim, hələ də məni hədəliyir. Mənimlə ölümlə, səni belə məhkəm edir, mən nə qarmışam sən mənim məhkəm edirsən? Sevil xanım, siz vətəndaş kimi hüquqsuz adəti qurumlar şikayət eləmək. Eləmişəm. Və indi inanırıq ki, inşallah Azərbaycan Respublikasının prezidenti Cənab Ali Başkomandan, Cənab İlham Əliyev və Azərbaycan Respublikasının birinci xanımı və vitse prezidenti Mehriban xanım Əliyevə inşallah sizin səsə səs verər, sizə kömək edər və mətbuat işlərdə inşallah sizin şikayətə baxar və işıqlandırır. İnşallah yaxşı olar. Dilərəm bir olan Allahın prezidentimə də kömək eləyir. O mənə kömək eləyirsə, Allahın da ona kömək eləyirsə. Diqqətinə görə sağ olun. Siz də çox sağ olun.